Ya Allah'ın adı. Başı bağla televizyon. Thank you.
sağ ol Ayoska baba, sağ ol. Biraz bizə balaca, yəni diqqətli olmaq lazımdır. Maşallah, hamısı yerindədir. Sotu bana, sağ ol. Başıyı qadan alaram, sağ ol. Ruhum bala, öpürəm. Sağ ol, anım bala. Əla, Elbala məktəbi gəncə bax budur. Allah can sağlığı versin hamıya. Yəni görülən işlər də hamısı bax buradadır, göz qabağındadır. Nələr elədilər, nə işlər gördülər. Bazaların ağzını açdılar, arxivlərində nələr var idi çıxartdılar, təzə yeniliklər, hamısı. Eldəniz müəllimi yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən yolçular, Mədəni Sarayının qapısı. Xalqın balaların üzünə çıxdı, biz hazırlıq qəbul eləyək. Nəyi biliriksə də, Bəşir bala. Tələbələrlə paylaşaq. Rımbada, maraqqada, eşsər. Sağ olun uşaqlar, gözəl ifadədir. Yəni mənim haqqım var deməyə. Yəni bəzən görsən elə söz, yəni elləniz mənim çox ağır danışır. Niyə? Budur bana gördüyüm işlər. Ağır danışmırlar, mən sözün düzünü deyirəm. Sözün düzünü deyəndə ağır danışmırlar. Həqiqət nədir? Odur. Öpürəm siz uşaqlar. Sağ olun, Allah sizləri var biləsin. Ürək doludur. Yəni, sizi də çox istəmirəm, bəlkə boşu. Salam, əla, süper.